Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qəbələdə noyabrın 29-undan meşəlik ərazidə itkin düşən Səyavuş Həmidovun axtarışları davam etdirilir. APA xəbər verir ki, bu gün də Fövqəladə Hallar Nazirliyinin xilasedici qüvvələri və itkin düşən şəxsin qohumları və qardaşı Qəbələdə dəmir aparan çayı sahilində və yaxın ərazilərdə axtarışlar aparıblar. İtkin düşən şəxsin qardaş Mehdi Həmidov APA-nın əməkdaşına bildirib ki, ailə üzvlərinin narahatlığı gündən-günə artır. Qardaşım heç vaxt telefonunu söndürməzdi, gedəcəyi yer haqqında ətraflı məlumat verərdi. Hər halda ümid edirik ki, yaxın zamanlarda hüquq mühafizə orqanlarının köməyi ilə qardaşımı sağ-salamat tapacağıq. Qeyd edək ki, 1973-cü il təvəllüdlü Həmidov Səyavuş İbrahim Xəlil oğlu Qəbələ rayonunda mürəkkəb relyefli dağlıq meşəlik ərazidə naməlum şəraitdə itkin düşüb.